Bu hədisi deyim sizə. 4 dənə günah var ki, bəlası dünyada gələr. Ahirətə qalmaz. Bəli, burada gələcək. Deyim, yadda saxlayın. 1. Bir nəfərə yaxşılığı isən o pisliyə edir. Bir vaxt ki, yaxşılığı eləmirsən, birdən-birə pisliyə edir. Sən ona yaxşılığı edirsən, o sənə pisliyə edir. 2. Sən zülm eləməmsən filan kəsə, o sənə hey zülm eləyir. 3. Bir nəfərə söz verdin, o da sənə bir söz vermiş. Sən əməl eləmirsən, o eləmir. İndi bir vaxt gecikər, nəsə olar, gələr deyə bağışlı onunla bildim ha. Yox, qərarlaşıb eləməyəcəm. Bəlası burada gələcək. 4. Bir növbə qohumları nə əlaqə qurmağa çalışır, amma qarşı tərəf qırır əlaqəni, qohumluq əlaqəsini. Deyib, bəla dünyada gələcək.